Duz çörək şeiri. İnsanın şərəfi bəzəyi məncə, deyildir nə ipək, nə tirmə oğlum. Yaxşıdan yaxşı ol ellər içində, dostuna bir ziyan yetirmə oğlum. Yersiz gülümsəmə, yersiz ağlama, bir könüldə qırma, sinə dağlama. Sirrini ellərdən gizli saxlama, dilinə yalan söz gətirmə oğlum. Yer qanadlı illər ömürdən gedir, İnsan zəhməti ilə kəmala yetir. Bağında nərgizlər, lalələr bitir, Tikanlar, qanqallar bitirmə oğlum. Ürəyim arzuyla doludur, dolu, Hünər meydanıdır bu həyat yolu. Bilmədiyin işi gözü yumulu, Söz verib öhdənə götürmə oğlum. Oxu öydümü sən sətir sətir, Qoy yaxsın hər zaman dilində ətir. Qazancını itir, malını itir, Ancaq düz çörəyi itirmə oğlum. Süleyman Rüstəm. Oxudu Aygün Əliyeva.